bizim geyimlərimiz, belə deyim də, çox vaxt qapalı olur, bunu tamaşaçılar da görür. Arasıra qısa bir paltar geyinəndə belə bu bizim ailəmizdə çox böyük bir, belə deyim də, narazıçılığa, sonra qalmaqala səbəb olur ailəmizdə. Amma atı olanda zəng vururdum ağlayaqla ki, mənə belə dedi qardaşım, belə elədi, elə elədi. Dərhal papa o mövzunu çözə bilirdi. Yəni indi xırda bir şeyin üstündə bizim evimizdə böyük bir problemlər yaşanılır. Məni belə deyim də, möhkəm tutan mənim ailə başçım bu günləri qardaşım sarıb. Valla məndə elə açıq saçıldım yoxdur. Yəni bu mənim ailəmin tərbiyəsidir artıq. Xırda bir şey görən kimi artıq düşünürəm, ay Allah, bunu niyə paylaşdılar, bunu niyə dedilər. İndi insanıq da, olur haradasa oturursan, elə bir geyim geyimsən ki, ancaq oturanda xırda bir şey olur. Yəni onun həyəcanını, stresini belə mən yaşayıram. Mənə deyirlər, anons ver də, evli sən mövzusudur mahnı, anons ver ki, mən bilmirdim o evlidir. Deyirəm, qurban olum sənə, mənim ailəm başa düşmür o anons nə deməkdir. Mənim valideynim, qardaşım, nə bilim, ailəmin üzvü başa düşür ki, bu mikrofonda bu da ağzı ilə danışır. Bu nə isə povud verib ki, orada edir. Onlar bilmir, bu anusda onun içində başqa şeylər olacaq. Mənim evimdə dava düşür, qurban olum sənə, niyə bunu mən bilmirəm? Yəni, doğrudan da çox çətindir.